السلام عليكم ورحمة الله عليكم. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد والصناء لله رب العالمين والعاقبة للتقوى واليقين الصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني Yafqahu qavle sadakallahü alihi ve asim. İbadallah, olsun sizkəm və nəfsimə təqvə ilə. Əziz məmünlər, günlərin səyyidi cümə günündə məkanların aləsi Allah evində əvvəla özümü və siz əzizləri ilahi təqvəyə riayət etməyə dəvət eləyirəm. Allah müteaal bizləri təqvalı yaşamaqdan müvəffəq eləsin inşallah. Amin. Muharram ayında əza günləridir. Peyğəmbərin və onun paç Əhli Beytinin hüzünlü, qəmli günləridir və müsəlmanların Əhli Beyti sevən insanların matəm günləridir. Bu günlərdə təbii bir hadisə baş verir. İnsanlar Bu günü öz qəmi bilirlər. İnsanlar bu günləri özlərinin müsibətli, əzalı günlərindən hesab eləyirlər. Çünki peyğəmbərlərinin əziz paç əhli beytinə, ailəsinə qarşı bu günlər soyqırım baş verir. Peyğəmbərin ailəsini zalim bir qövmdür ki, zahirən müslüman etdilər Kərbəlada qətlləyiblər. Bu onların cənazəsini hətta atların ayaq altında əziblər və onları qusulsuz, kəfənsiz səhranın üstündə qoyublar. Belə bir gün hər bir müslüman sensən, hər bir peyğəmbərnə ehtiram olan bir insansan, təbii ki, hüzünlü bir gündür. Çox təəssüflər olsun ki, bəzən ə bəzi əqidə cəryan mənsudları və yaxud bəzi insanlar çıxıb buna da irad bildirirlər, istəyirlər bir bu fikirdə bir şübhələr yaratsınlar. Ki insanlar niyə bu günü əzaz sahibi və hətta mən bir video çıxdı qarşıma, o Xəvariz düşüncə düşüncəli əhli xilaf mənsudlarından biri bir ə e, çıxış elədir mən Aşura günü münasibətinə müsəlmanları dil təbrik edirəm. Baxın, e, ola bilər insan e, əhlibeyt əqidəsində olmasın, amma sən peyğəmbərin ailəsinə qarşı soyqırım törədilib. Sən bu sözü deməklə əslində özünü ifşa edirsən ki, yəni mənim peyğəmbərə və peyğəmbərin ailəsinə qarşı düşmənçiliyim var. Sən bunu göstərirsən. Sən onu göstərirsən ki, Quranın təqdim elədiyi şecəri məlümə, məlum bir nəsli, bir kök, soy ki, eee, Yezid atası Muaviə və onun babası Əbu Sufyan ki, Allah onlara lənət eləsin. E, nənəsi Hind ki, peyğəmbərin əziz əmsinin e, öyüddə ciyərini çıxardıb, hətta yemək istəyirdi. Belə bir nəslin Sən qələbəsinə sevinib peyğəmbər ailəsinin qətl olunmasına sevinirsənsə, mənası budur ki, sən elə o düşüncədə, o mütbərəs e, düşüncəsində peyğəmbərə, islama qarşı nifrətlə yaşayan bir insanların zərciyesində olduq və nümayiş etdirirsən. Dedi ki, biz bu ki, ağlayırıq, əzə saxlayırıq, buna bizim əsaslarımız var. Bunlar səbəbsiz deyil heç biri. Və keçən cümədə Dedi ki, iki cür bizim ağlamağımız var. Mənfi və müsbət ağlamaq. Mənfi ağlamaq budur ki, insanı məsələn, cəbhəyə yola salanlar qorxudan ağlayır. Bunu nə din qəbul eləmir, nə elə aql da qəbul eləmir ki, bir mərd insan bu cür məsələlərdə ağlamamalıdır. Amma dedik ki, müsbət ağlamaq var ki, müsbət ağlamaq da dedik e, təqribən 5 qismdir. Onun ikisini keçən cümədə sizlərlə bölüşdük. Birin dedi ki, e, müsbət ağlamaq e, hesab olunur. Biri əqidəvi ağlamaqdır. İnsan əqidəsinə görə, əqidəsinə bir e, hadisə baş veribsə, buna görə ağlayır. Necə ki, misallarını seçdik iki peyğəmbər zamanında ayə nazil oldu. Peyğəmbər in nəkə məyutun və innəhum meytun peyğəmbər sən də öləcəksən və onlar da öləcəklər deyək səhabələr buna eşidəndə ağladılar peyğəmbərin ayrılığına onlar yəni peyğəmbər bizim bir əqidəmizdir. Pe əqidəmiz əldən gedəcək deyə ağladılar. Və İmamuşun alayəssalam da bizim əqibəmizdir. İmamət əqidəmizdir. Də. İmamətin şahadətinin biz təbiidir ki, axlayırıq. İkinci dedik, altifi ağlamaqdır. İnsanın o İsə insani duyğuları təbiidir, normaldır ki, adama təhrik eləyir ağlamağa. Ki, biz Kərbəladadırı ki, adını görürüksə, orada 6 aylıq uşağın şahadatını görürüksə, təbii də ağlamaq. Cü bunun da barəsində danışdıq. Biz dedik elə, Xocalıda da baş vermiş müsibət bizim ətifi duyğularımıza təsir eləyir və ağlayırıq. Şəhidlərimiz üçün ağlayırıq. Bu tam normaldır və İmam Hüseyn əleyhissəlamın özündən də demişdir, mən göz yaşları ilə şəhidiyəm. Hər kəs mənim müsibətimi eşitsə, kimi ümin olsa, ağlayar. Ardınca İmam bir söz də deyir. Dir olmadı bir nəfər mənim ziyarətimə gələ ağlıya-ağlıya və yaxud mənim əzam günlərimdə iştirak edə ağlıya-ağlıya, deyir o oranı tərk eləndə onun qəlbinə bir məxfus şadlıq, sevinç çökər. Yəni bu ağlama əslində özündə dərinliklərində bir sevinç var. Ki onu möminlər duyur, möminlər hiss edir. Bu günləri sözümüz e ki, ağlamağın 3-cü qismi barəsindədir. İnsanın fəzilətləri tələb etmək bir xassiyyəti var. Fəzilətlər əlindən gedəndə insan belə ağlayır. Dəyərlər insan əlindən gedəndə insan ağlayır. Ata ana biz üçün dəyərdir. Ata ananı itirəndə biz təbii deyik sağlayırıq. İnsan bir dəyərli ustadı əlindən gedib sağlayır. Bir dənə din böyü yəlindən gedib sağlayır. Bir dənə hətta din məsələsi olmasa, istənilən bir qurum, bir e, belə deyək, partiya, hər bir kəs öz e, öndərinin əlindən gedəndə onun sonunu alır. Çünki ona görə bu dəyərdir və dəyəri əlindən getdiyinə görə ağırdır. Bunlar tam təbii bir məsələdir. Mən yenə də deyirəm, bunları hətta izah eləməyə belə lüzum yoxdur. Yəni sadəcə bəzilərinə də ordan görsün ki, qanmaq istəmirlər. Üzr istədim bu ifadəyə görə. Məcburi şəkildə hər elbizmə məsələləri çatdırmaq məsuliyyətimdə qalırıq. İftitah duasında oxuyuruq. Məta e, Allahumma inna neshku ilayka ghaibatan nabiyina peyğəmbər Biz göz yaşı tökrürük, biz gəmgin oluruq. Buna görə ki, peyğəmbər əlimizdə yoxdur. Peyğəmbər əlimiz yetmir. Peyğəmbər bizim əlimizdən getdi. Tarix yazır ki, səhabələr ağlıyırdılar peyğəmbər dünyasını dəyişəndə. Tarix buc bir yazır, bunu bütün mənbələrdə yazır. Deyir, Mədinədə elə bir hal var idi, sanki qiyamət qopmuşdu peyğəmbər dünyasını dəyişəndə əli peyğəmbər dəyərli əldən gedibsə insan bunun üstündə ağlamalıdır. Düşünün biz bir zamanda yaşamışıq ki peyğəmbər var idi. Birdən bir eşidirik ki peyğəmbər vəfat elədi. Hansı hal keçir dər insan? Bu tam təbii bir haldır bu. Orda insanın ağlaması, insan özünü döyməsi. Bu isyan deyil. Bu sadəcə Allah bu dəyər əlimdən getdi o qiymətli bir şey var idi əlimdə, əlimdən getdi, mən buna ağlayıram. Və yaxud nüdvbə duasını da oxuyuruq biz. Məta tərəna və nərəc İmam zamanına gəy xitabən. Ağın nə vaxt olar biz səni görək və sən də bizi görəsən. İnsan ağlayır. Mənim bu günləri zamanı İmamı ölm çatmır. Allah hüccətinə ölm yetişmir mənim. Mən Allah hüccəti ilə birbaşa rabitəm yoxdur. Elə yeri var biz bir ömür buna ağlayaq. Ki əlimizdə belə bir dəyər əlimizdən uzaq düşüb. Əlimiz ona yetişmir. Biz gedib birbaşa Allah hüzzətinə, zamanı imam ilə görüşə bilmirik. Bizim haqqımız var ağlayaq ki Allah O zaman yaşayan insanlar Allah hüccətləri ilə birbaşa rabitədə olublar, peyğəmbəri görüblər, məsum imamları görüblər. Amma biz bir zamanda yaşayırıq, ki, biz məsum imamə yetişə bilmirik. Bir dənə qızdı, ər evlə yola salırlar. Əslində onun sevinçli günündə də mənim üçün toyudur. Amma məsələn atası ki dünyasını dəyişib, ya anası ki dünyasını dəyişib, görürsən ağlayır. Bundan soruşsalar niyə ağlayırsan? də çünki atam əlimdən getdi bu şad günümdə yanımdadır. Və heç kim də onu qınamaz ki, sən balan niyə ağlayırsan? Hər kəs onu başa düşər, hər kəs ona təsəlliləməyə çalışar. Çünki bu tam doğal, tam təbii bir haldır insanın. Ki əlindən gedən dəyərlər üçün insan ağlasın. Həzrət Peyğəmbər əcrim dünyasını dəyişəndə deyir Həzrət Əmr Əli salam o qədər ağladı, bu sözü deyirdi. Ya Rasulullah. Laqad inqata bəmvtə kəmaləm yənqət bəmvtə qeyric peyğəmbər sənin vəfatınla bir şey qət oldu ki səndən sonra heç vaxt gəlməyəcək vəhyi qət oldu bundan sonra daha ilahi əmrlər ayələr nazil olmayacaq bəşərə mələk gələcək mələk imamla görüşəcək mələk imamla danışacaq amma vəhyi gəlməyəcək Bu bu nemət ki əldən gedib, bu dəyər gəlindən gedib, Hz. Əmir Əli (s.ə.) buna ağlayır. Bu günləri İmam Hüseyn (ə.s.) şəhid olub. Bəli, bizim haqqımız var ağlayaq. Deyək ki, Allah, mən buna görə ağlayıram. İmamın bir gün Kərbəla'nın o səhrasında nida elədi: "Həlmim nasirin, bir nəfər yoxdur mənə kömək eləsin." Buna ağlayıram ki, Allah, niyə mən o gün yox idim? Heç eş mən o gün orada idim. Ey Şeç, mən bir ləyaqətin olayıdı ki, o gün gedib İmamınla difa elidim. İmamına müdafi elidim. Yəcə Cabir ibn Abdullah ensari gəldi, yetişdi İmamın 40-cı günündə. Dedi ki, məək, fəuza e, çeş, Ya naytana kunna ma'ak fanafuz fozan azim. Ey Şeç, Ya Hüseyn, o günləri mən sənin yanında ola idim. Sənə xidmət eləyə bilirdim. O böyük o feyiz ki var, O şəhidlər yetişə bildilər, mən də o məqama yetişə biləydim. Biz buna bu gün ağlayırıq. O, bu çox normal bir hadisədir. Bir ağlamaq da var. Mərifətdən doğan ağlamaqdır və bu çox dəyərli ağlamaqdır əslində. Nəçə ki qismən ki sayıram, ən üstünlərindən də bir ağlamağın buda insan dəyərlər, eee, mərifət tapa dəyərlərə və buna görə də ağlayır. Məsələn, insan ağlayır ki, niyə İmam Sən Əli (s.a.) bu qədər yaxşı adam idi. Amma mən bu qədər yaxşı adam ola bilmirəm. Və buna ağlayır. Niyə İmam Sən Əli (s.a.) bu qədər namazı diqqətli idi, amma mən bu qədər namaza diqqətli ola bilmirəm. Kərbəlanın o qanının qovğuasının içində əzizlərini şəhid verib əzan vaxtı qalxır namaza. Təsvəa gecəsi düşmən hücum eləyir dir qardaş Əbəlfəz. İrçəb min atla bəlkə get mümkün olsa düşməndən bu gecəlik icazə istə. Çünki sən bilirsən mən namaza, istighfara, duaya nə qədər aşiqəm. Bu gecə bir dənə ist istighfar, bir dənə ibadat gecəsi kimi keçirək. Biz bunu ağlayaq çünki niyə Allah, mən bu cür deyiləm. İmam Hüseyn əleyhissalam həmişə yaxşılıq elyərdi. Mən niyə yaxşılıq eləyə bilmirəm? İmam Hüseyn əleyhissalam həmişə əfələmə bacarardı, amma mən bacarmıram. İmam Sən Əleyhissalam çox şücaətli idi, mən ola bilmirəm. İmam Sən Əleyhissalam heç vaxt zülmü qəbul eləmədi. Heç vaxt məzluma əzmədi və hər vaxt məzlumun yanında oldu. Mən niyə bu cür ola bilmirəm? İnsan buna ağlayır. Bu ağlamaq insanı dəyişir. Bu ağlamaqda bir qabiliyyət, bir qudrat var dirəm inşallah mən gəlmişəm İmam Əmməmsin əleyhissəlamın əsasına və bilirəm ki pisəm. Bilirəm ki günahkaram. Amma gəlmişəm dəyişəm. Mən də imamımdan mərifət tapam. Dəyişəm, yəni yenə deyirəm biz bunu hər dəfə deyirik. Bucür anlaşılmasın ki biz düşünürük 11 ay günah elə yal 10 gün imamın salamın əsasında ağla Allah sənin günahlarını siləcək. Bu İslam əqidəsi deyil. Məsələ tam fərqlidir. Yəni mən gəlirəm burda dəyişiləm. Ruhumu dəyişirəm, halımı dəyişəm, düşüncələrimi dəyişəm və bundan sonra günah eləmirəm. Bu halda tövbə edəndə Allah mənim günahlarımı bağışlayar. Diqqət eləyin, üzr istəyirəm. Biz peyin deyirik də buna. Əgər bağa ki peyni tökürsən, adama deyirlər bunu buraya niyə tökdün? İyidir, heç xoş deyil. Dysin səbirlə gözlə. Bu birazdan dəyişəcək. Yavaş-yavaş o dəyişilir, qarışır torpağa. Bir də görsən, ağaclar ondan qidalandı və gülsək açdı, bağ gözəlləşdi bizləri İmam Hüseyn əleyhissalamın məclisləri bucuz deyə o çox pis qoxu gələn bizim günahlarımız gəlib bu məclislərdə dənşilməlidir. Mən gəlib söz verməliyəm ki, bu göz da İmam Hüseyn ağladısı günaha baxa bilməz. Bu qulaq Hüseyn sədaları eşiddi, da günah işdə bilməz. Bu dil Hüseyn Hüseyn dedə, da bundan sonra günah danışa bilməz. Mənası budur dəyişiklik. Bu mənada deyil ki, məsələn Qurani-Kərimdə Allah Mütaləb olur: "İnəl həsənəti yuzhəm yuzhəb nəsəyat." Allah sizin günahlarınızı yaxşılıqlarla əvəz eləyər. Mənası budur ki, mən qeybət eləyəcəm, Allah orada zikr yazsın. Mən haram yeyəcəm, Allah orada halal edəcək. Mənası bu deyil. Dil dəyişdirəcək. Yəni sən istiğfar eləyəcəksən, Allah keçən günahlarınızı dəyişib sənin üçün savab qoyacaq. Bir halda ki, sən söz verəcəksən Allah'a. Yubeddilulla seyyatəhim hasanat. Allah sizin günahlarınızı təbdil eləyər, dəyişər yaxşılıqlara. Bir halda ki, özünüz dəyişəcəksiniz. Özünüz qüdrət tapazınız özünüzdə dəyişilmək üçün dəyişməyin mənası budur. Və bu məclislərdə ağlamağın mənası budur ki, yəni bizim özümüz öz halımıza bir növbə ağlayırıq ki, niyə bizim imamımız yaxşı idi, amma biz yaxşı ola bilmirik. Və Allah, sən şahid ol ki, biz yaxşı olmaq üçün məclislərə gəlirik. Biz də dəyişmək üçün, bizdə halımızın, ruhiyyəmizin dəyişməsi üçün bu məclislərdə iştirak edirik və inşallah ki bu məclislərdə yenə dəram elə bir qudvət var, elə bir güc var, elə bir əzəmət var ki, insana dəyişə bilir. Heç biz bir yerdə qəlbimizi bu qədər sındıra bilmirik, gözümüzü bu qədər ağlada bilmirik. Yumuşala bilmirik. Bu məclislərin çox bu məsələdə önəmi var və dəyəri var ki, inşallah ki bunlar səbəb olacaq biz də əşinək. Bunlar səbəb olacaq ki, biz də özümüzü o Əhli Beyt'in məktəbinə uyğun şəkildə e, tərbiyə eləyək və formalaşdıraq. Fərək, izzətinə, alına, Allah ham fərəc izzetinə, cəlalına, əzəmətinə Allahü mütəal bu əzadlıqları bizlərdən ali dərəcədə qəbul eləsin.